Sumqayıt Gənclər Evində gənclərin təşəbbüslərinin dəstəklənməsi istiqamətində, onların hər tərəfli inkişafı və asudə vaxtlarının səmərəli təşkil olunması ilə əlaqədar Ruhumun Səsi adlı rəsm sərgisi keçirilib. Sərgidə ictimai fəal gənclər, tələbələr, şagirdlər iştirak edib. Tədbiri giriş sözü ilə açan Sumqayıt Gənclər Evinin direktoru Pərvəliyeva, ölkəmizdə aparılan dövlət gənclər siyasətindən, şəhərimizdə gənclərimizin inkişafı və asudə vaxtının təşkili üçün yaradılan şəraitdən bəhs edib. Sumqayıt Gənclər Evinin şəhər gənclərinin fəaliyyətlərinə dəstək olduqlarını bildirib. Daha sonra əsərlərin müəllifi olan həvəskar gənc rəssam İsmail Faxtiyev öz əsərləri haqqında ətraflı məlumat verdi. Sərgidə rəssamın 30-a yaxın müxtəlif mövzulu abstrakt əsərləri nümayiş olunub. Əsərlər öz füsunkarlığı ilə sərgi iştirakçılarının diqqətini cəlb edib. Daha sonra Sumqayıt Dövlət Universitetinin müəllimi Nofəl Abdullayev, rəssam Günel Aslanzadə çıxış edərək sərgidə nümayiş olunan əsərlər haqqında fikirlərini bölüşüblər. İsmail Faxtiyev Gənclər Evi adından fəxri fərman və qiymətli hədiyyələr təqdim olunub. Sonda sərgiyə baxış keçirilib. Şəmistan Fikrətli Firuzad Gözəlov, Dünya TV.